Deməli, Ramazan ayı ümumiyyətlə hədislərin məzmununa da baxsaq, elə Qur'an-ı Kərimin Bəqərə 183-cü ayəyə baxsaq ki, sonda təqvalı olmağın Allah bizdə, yəni bu qədər belə deyək, nemətlər bizim üçün Allah tərəfindən göndərilir və bu qədər vədlər verilir. Sonda bir şey bizdən istəyir ki, güman var ki, təqvalı olasınız. Yəni nəticə təqvadır. Nəticə təqvadır. Və Ramazan ayı deyərdim ki, təlim ayı, yəni insanın iradəsinin ortaya qoyduğu bir aydır. Yəni insanın kimliyini insana bu ayda Allah sübut edir. Baxın, bəzən insan deyir ki, məsələn, misal götürək ki, siqaret çəkən insanlara və ya bəzən görürsünüz, içki aludəçi olan insanlar. Hələ bu, belə deyək, tam Allaha itaat edənlərdən danışmıram. Yəni, ümumi o vərdişlər, narahat yaradan vərdişlər, Allahı qəzəbləndirən o günah işlər və ya yeməklər, içkilər və ya ki, siqaret, yəni daha siqaret haram deyil, amma yəni bu insan üçün çətin olan. Yəni, onlara danışdıqda siqareti tərgiz, məsələn, və ya içki içmə, deyir ki, bunu bacarmaram. Bu mənim üçün çox çətindir. Və ya bəzən görürsünüz, deyir, nə deyirsiniz, ac qalaram, susuz qalaram, amma bu siqareti tərgizə bilmərəm. Amma təsəvvür edin, mübarək Ramazan ayı daxil olur, həmən insanlar gündə 3 paçka, belə deyək, 4 paçka siqaret çəkən insan tanıyıram və ya elə insan tanıyıram ki, yəni içki içəndir, gündəlik, indi Allah hidayət eləsin onu, amma mübarək Ramazan ayı gəldikdə, bu adamlar özünü toparlayır, orucunu tutur. Və həmən içkidən də bir ay uzaq olur və siqaretdən də indi müəyyən saata qədər o ki, oruc olur, o vaxta qədər görürsünüz, uzaq olur. Burada bacarır. Deməli, Allah ona deyir ki, sən deyirdin, bacarmıram. İnsan ən rahat çıxış yolu nədir? Bacarmıram, çətindir, mən üçün çox ağır olacaq. Yəni, bu şeyləri deyərək, vəziyyətdən çıxış üçün yol axtar. Amma Allah bu mübarək ayda deyir, sən bacarırsan, çətin deyil. Deməli, sənin özüvə sübut edir ki, öz əməllərindən, sən deyirdin, axı, mən siqareti tərgizə bilmənəm. Sən bir aydır, hələ nə yemək yirsən, nə su içirsən, məsələn, o vaxtı siqaret, belə deyək, sənin, indi yaddaşıva da gəlsə, çətin də olsa, amma ona mübarizə aparmaq iradə səndə var və ya digər vərdişlər. Və ya adam var, deyir, mən ac qala bilmirəm. Ac qalan kimi bədənin başlayır əsməyə. Və ya şəkər olan insanlar tanıyıram. Adi vaxtı, məsələn, məcbur olur, müəyyən o dərman və iynələrdən istifadə edir. Yəni, bu ayda Allah sanki insanın iradəsini ortaya qoyur. Yəni, kimliyini ona tanıtdırır ki, ay insan, ay mənim bəndəm. Sən busən, sənin iradan var, sən güclüsən, sən bunu bacararsan, istəsən çox şey edə bilərsən. Odur, insana bir növ təqdim edir. Mən nə qədər insan tanıyıram ki, yəni o vərdişin sahibləri, hətta Ramazan ayından sonra siqareti tərgizən adam da tanıyıram, içkidən tövbə eləyən də tanıyıram, namaz da qılır sonra, belə deyək, daha bugün elə bir mütədəyyin bir mömin kimi mən onu yəni qəbul edirəm və o cürdə görürəm. Odur, düz deyirsiniz, mübarək Ramazan ayı, yəni bir növ insanı yəni təlimə, belə deyək, təlim ayı deyərdik, elə dediyiniz kimi, həm də ki, insanın kimliyini və iradəsini ona, belə deyək, təqdim edir ki, sənin iradən möhkəmdir, sən bacarıqlısan, sənin qarşında heç nə, yəni sən heç nəyin qarşında aciz olan bir varlıq deyilsən.